ne olub ki bu belə telefonu götürmür? İndi sən bunu cavab vermirsən, götürmürsən telefonu, cavabı da vermirsən. Amma bu əlbəttə yaxşı deyil. Sənə yaraşmır, sən bula. Sənə yaraşmır. İndi mən daha bu barədə dərinə getmirəm. Və elə bilirəm ki, axı, səni müdrikliyin zirvəsində oturdan bir adam da mənəm. Elədirmi? Mən oturdurmuşam ilk dəfə səni müdrikliyin zirvəsində. Dəyərli izləyicilər, Kanal 13-ün efirindən sizləri salamlayıram. Efirdə mən Şamimin sizinləyəm. Qonağım isə yazıçı, filosof Əlisə Nizaddır. Əlisə müəllim, xoş gördük sizi. Çox sağ olun, var olun. Təşəkkür edirəm Əlisə müəllim. Çox sağ olun. Əlisə müəllim, qarşınızda çox böyük bir kitab görürəm. Bu kitabı bir ötəri vərəqlədim. Sizinlə eyni səhifədə tərcüməyi halı qeyd olunan Əlizə Xələfliyə prezident təqaüd verilib. Ancaq sizə günü bu gündə bu təqaüd verilmir. Nədir buna səbəb sizcə? Bunun səbəbi uzun bir tarixdir. Ancaq bu barədə gələcəkdə geniş danışarıq. Hələlik isə onu deyim ki, bunun təşkil olunmağının səbəbi Əli Rzanın Sembala Mirələmov kimi yaxın, yaxşı dostu var. Və onun sayəsində o bu təqaüdə layiq görülüb, onun zəhməti o, bilirsiniz də, Sembala Mirələmov çoxlu sayda romanların, əsərlərin, həm də mərhum prezident Heydər Əliyev, onun hazırki prezidentimiz İlham Əliyev, onların həyat yoldaşları haqqında çoxlu kitabların müəllifidir və bunun xidməti, onun sözsüz ki, sözü kesir hər yanda. Və onun görünür xayişi ilə həmən Əli Rza prezident təqaüdünə layiq görülüb. İndi siz deyə bilərsiniz ki, niyə axı bəs, məsələn, o layiq görülüb, onun burada əsərləri var, çox azdır, özdə hiss olunur, şairdir. Özdə mən bilən elə bir görkəmli də şair mövqeyi yoxdur, elə ortabab bir şair, yazıcı, publisistdir. Amma sizin burada geniş tərcümə halınız, əsərlərinizin sayı hesabı yox burada, üzülüb, mən baxdım burada, nə qədər romanlar, povizmir, siz məlumsuz da, Azərbaycanın ən, deyilsiniz, qabazlı yazıcıları, amma siz almırsınız. Çünki görünür Şamov, ümumi dostumuz olan Sembala Mirələmov ondan daha yaxındır. Və onun üçün bunu təşkil edib, prezident təqaüdün o təşkil edib, çünki elə tanınmış adam da öldü. Amma sizə görünür ki, o qədər də yaxındır və siz üçün təşkil eləmir. Sembala Mirələmovun orada nə marağı var ki, dediyiniz kimi həmin yazıya bu cür prezident təqaüdünü təşkil edir? Marağı əlbəttə, yəqin ki, dostluqdur. Dostluq istəyir, ondan dost adam doğrudan da insan üçün. Ailəndən, övlad uşaqdan, mən üçün ən dünyada yaxın şey insanın ömründə onun yaxın dostu olur. Onun ağır gündə dayağı, hər cür onun üçün imkanlar yaradan, dostdan yaxın nə var dünyada? Dostla bir yerdə ver can, kimdir, nizamidir, dostdan ayrı. Dostdan ayrı əziz şey yoxdur dünyada. Görünür, onunla da həddindən çox yaxındırlar, dostlar, mehribandırlar və onun, indi biliriz də, hansı şəraitdə, şərait çətindir, dolanacaq yazıçılar üçün, şairlər üçün dolanacaq çox çətindir. Buna görə onun üçün təşkil edilib. Amma mənlə görünür ki, hörmətli Sembala, mənlə elə belə dostu və ona görə mən üçün təşkil eləmir. Bir də bir şeyi, prezident təqaüdü zarafat döyür də, indi böyük şeydir. Bunu bir dəfə xayiş eləmək olar da. Görünür də, onu o şey bir dəfə eləyib də, ikinci dəfə ikinci adam üçün eləməyə özünə rəva bilmir. Yəni, belə deyək, bu dostluğun arxasında bir maraq varmı? Onu açmadınız? Yox, mən də, mən
deyə bilmərəm valla, deyə bilmərəm dostluq, dostluq ürək yaxınlığıdır. Yəni bilmirəm valla, bəlkə də maraq var. Siz deyirsiniz, sizlə də dostu. O halda bəs sizə niyə təşkil etmir? İndi görünür dedim axı, onunla yaxın dostu da. Adamın, mənim bir 20 dənə dostum var. Eləsi var ki, həddindən çox yaxınıq, müəyyən tez-tez görüşürük. Eləsi var, 2 aydan bir görüşürük. Eləsi də var, elə görəndə, Hasan rastlaşanda görüşürük, öpüşürük, amma elə belə. Onu görünür ki, mən ikinci dərəcəli dostum da onun üçün. Onu isə birinci dərəcəli sayıb, onun üçün təşkil edib. Bəs dostunuza bir sözünüz var mı? Yox, dostum, hələli sözüm yoxdur, hələli. İndi, əgər dadısa, mümkünsə, mən ona balaca bir müraciət yazmışam o dostumuza. Bu barədə, sizin dediyiniz barədə müraciət yazmışam. Onu istəyərdim oxuyam. Buyurun. Deməli, Sembala Mirələmov. Sənin mənim telefon zənglərimi söndürməyin və ya cavab verməməyin, zənglərə cavab verməməyin təəccüb doğurur. Çünki 30-35 ildən bəri bir-birimizi tanıyırıq, aramızda hörmət var. Mən bunun səbəbini bilmirəm. Və bu aydındır ki, kimə də zəng vursan dünyada telefonu götürməmək, mən elə bilirəm ki, təhqir olunuram da, ürəyim incir və təəccüb edirəm. Nə olub ki, bu belə telefonu götürmür? İndi sən bunu cavab vermirsən, götürmürsən telefonu, cavab da vermirsən. Amma bu, əlbəttə, yaxşı deyil. Sənə yaraşmır, sən bula. Sənə yaraşmır. İndi mən daha bu barədə dərinə getmirəm. Və elə bilirəm ki, axı, səni müdürlüyün zirvəsində oturdan bir adam da mənəm, elədirmi? Mən oturdurmuşam ilk dəfə səni müdürlüyün zirvəsində. Hə, elədirsə, mən telefonuma niyə cavab vermişsən? Yaraşırmı sənə, sənin kimi adama, məşhur, şöhrətli, nə qədər sənin kitabların çıxıb, bax, görürsənmi, cəza, qayada çiçək, Sonuncu Fatih, bunlar hamı sənin əsərlərindir. Bu qədər 20-dən, 30-dan çoxdur. Kitabların müəllifi öz dostunun telefonuna cavab verməz. Bir aydır sənə zəng vururam, telefonu götürmürsən. Ayıb deyir. Hələlik çox sağ ol. Yəqin ki, müraciətiniz çatar Hüseyin Bala müəllimə. Elə bilirəm, Şomo, çox sağ ol. Mən... Ürəyim sakitləşdi, çünki həddindən çox həyəcan keçirdim. Bir aydır bu adama zəng vururam. Söhbətim var, sözüm var, adam qayğılarım var, adamını bölüşürük də nə olur. Amma götürmür, təkramış şəkildə götürmür. İndi bununla qutardıq. Əlsəm əllim, sizi hər dəfə gələndə qarşınızda çoxlu kitab, dəftər görürəm. Hər dəfə gələndə görürəm ki, nəsə yazırsınız. Yeni nə yazmışsınız, maraqlıdır. Bəli, 86-87 yaşım tamam oldu bu günlərdə, amma yaradıcı həvəsim sönmüyüb. Buna görə son vaxtda 2 dənə maraqlı bir işlə məşğul. Əvvələn şeirlər yazıram, şeirlər. Siyasi, ictimai, mənəvi şeirlər yazıram çoxlu. Və bir də bir fəlsəfi, mənə görə dünyada hələ heç kim belə iş görməyib. Belə bir fəlsəfi əsər yazıram, o barədə də danışarıq. İndi icazə versin, hələli o son şeirlərimi oxumaq istərdim. Buyurun, Əlsəm əlim. Müdürlüklü asarıdır mənim xəstə ürəyim. Müdürlüklü çeşməsi də bu xəstə ürəyimdir. Amma ki, ikilikdə dözürük hər cür zövrə. Eləcə müdürlüyüm. Həm də ki, çörəyimdir. Bir xeyli dostlarım var, sayı 15-ə çatar. Bu bədbəxt ölkəmizin cəsur insanlarıdır. Bəziləri bütövdür, mərdlikdə, kişilikdə. Bəziləri çəkinir, cəsarətdə yarıdır. Dayanmışam dənizdə, biraz sahilə yaxın.
Dalgalar gece gündüz köpüklenir sinemde. Həqiqət carçısıyam, ədalətsiz ölkədə. Həm biraz prokuror, həm də hakiməm biraz. Bəxtim mərhəmətlidir, həm Nietzsche, həm Kafkayam. Amma ki onlar kimi nə dəli, nə məzlumam. Ətrafımda nə dövlət, nə də ki millət vardır. Mən də axmaq deyiləm, onlardan nəsə umam. Heç nəyə qulaq asmır, heç kimə qulaq asmır. Bu cür qədim ölkədə bir nəfər hər şey olur. Həqiqətə biganə, yaltarlığa dayaqdır. Həm özün Allah sayır, həm də karifey olur. İnsan talelərinin ey biganə hakimi, nə vaxt ayılacaqsan, yuxudasan elə bil. Sonraki peşmanlıq fayda verməyəcəkdir. Heç nə deyil əbədi, heç kim əbədi deyil. Nə qədər itə qurda, dəyərsiz qədalara patsat təqaidi verib, şiravanlıq bəxş edir. Zəka oğullarına, hamıdan yüksəklərdə pərvaz edənlərəsə peşmanlıq bəxş edir. Borclarımın qılıncı başımın üstündədir. Zalim oğlu ehtiyac qapımızda yurt salıb. Bu cür də yaşayırıq. Süfrə gah boş, gah dolu. Nizat kimi ruhən gənc, müdrik kimi qocalıb. Başqa bir şeir. Zülm artdıqda daha çox eşqə gəlir şairlər. Ekranlarda rəqs edir. Petux pələnglər, şirlər. Miskinlik çoxaldıqca o qədər çox toy olur. Qız daha yaraşıqlı, oğlan uzaboy olur. Neçə illərdir necə millət dönüb zay oldu. Mozambiklər qəhrəman, bizimki əzvay oldu. Pəncərə qapıları dağıtsa da ahları, icazə və yalvarış, bax budur silahları. Heç vaxt bilməyəcəklər nədir düzlük, kişilik. Hamı bircə şey bilir, erkəklik və dişilik. Ey güneyli, quzeyli, məcbur, naçar olanlar, azadlıq paltarları əyninə dar olanlar. Ədalətsizlik artır, daha da rahat olur. Gündən günə həm kiçik, həm degenerat olur. Etinasızlıq artıb, o qədər müti olur. Qəzəb nədir bilməyir, dönüb o viti olur. Güneydə və qüzeydə tamam eynidir bunlar. Ağaclara yaraşan bu dözümlü yosunlar. Zülm artdıqca onların sayları da çoxalır. Məhv edilən gölləri, çayları da çoxalır. 70 ildir bunları zülmkarlar əziblər. Zülmkarlar bunları zülm etməkdən beziblər. Amma ki, çi faydası, zülmə tərabat artır. Həm rəqqas, həm oyunbaz, həm degenerat artır. Bu mənim son şeirlərimdir. Əlbəttə, fərəhli, ruhlu şeirlər deyil. Amma nə eləməli, bir halda ki, İndi deyirəm də, hamı bilir də, dönə-dönə demişəm. İki dəfə yeri gündə bir dəfəni axşamı bitəyə keçirdirir. Elə belə də keçirdirir, çünki başqa cür mümkün deyil. Ona görə mən necə ruhlandırıcı, necə fərəhləndirici şeirlər yazırım. Çünki görürəm, üzmə təəccüblə baxırsan ki, necə belə bu ağır şikayətlər, niyə belə, haradan belə? Səbəbi budur, əzizim Şamo. İndi Şamo icazə versəydim, ümumiyyətlə Azərbaycan üçün, mən elə bilirəm ki, əgər başa düşənlər dünyada çoxdur, bütün dünya üçün qeyri-adi bir yazı işləyirəm üzərində. Daha doğrusu bitirmişəm, indi onu yavaş-yavaş yazıram ki, gələcəkdə ötürüm internetə, bütün dünyada, bütün dünya Azərbaycanlıları,
Eğer mümkünse bütün Avrupa'da, Amerika'da okusunlar. Nedir bu eser, bu gayri adi eser? Bu gayri adi eser ondan ibarettir ki, indiye kadar Platon ve kadim Yunan sivilizasyasında mevcut olanlar, Platon ve Aristotel'den beri ne kadar büyük zeka sahibi olupsa ve onların aydındır ki internette var çoktur. Kelamları, aforizmleri de var. Onların içinden ben aforizmleri hemen indiye kadar Platon'dan beri bugünkü kadar Nietzsche'ye, Kafka'ya kadar olmuş bütün büyük dahi zekaların seçmişim 20 tane en derin manalı fikirleri hem de Azerbaycan'a ait olan, Azerbaycan'la bağlı olan, Azerbaycan halkının talihiyle bağlı olan fikirlerini seçmişim onları. Hem onların özlerini veririm, onları hakkında danışıram. Sonra da onları geniş şerhim veririm. Eğer icazı verseydiniz, buyurun Hasan Bey. Hemen eserden başlayardım. Demeli ona giriş yazmışım. Dünya şöhretli şairler, yazıcılar, tefekkürler, zaman zaman hayat, milletler, hallar, hakimiyetler, şahsiyetler, eləcə də təbiyyət və cəmiyyət haqqında fikirlər, kəlamlar və dərin mənalı ümumiləşdirilmələr söyləmişlər. İndi mən bu girişi tamam oxumuram, çünki uzun çəkər, keçirəm həmən o fikirlərə, o yadlara keçirəm. Birincisi belədir. Bu barədə bizim kanalın 13-nə də müəyyən qədər danışmışam. Qısa şəkildə danışmışam. Amma bu dəfə həmən fikri çox dərin, Azərbaycan xalqı haqqında deyilən ən doğru və dərin fikri deyib, sonra onun haqqında şərhi oxuyacaqam. Deməli, bu fikri 10-cu əsrdə, 1000 il bundan qabaq, əziz oxucular, əziz dinləyicilər, 1000 il qabaq deyilmiş bu sözü. O söz bundan ibarətdir bizim haqqımızda. Türkün yaxşısı ən yaxşı, pisi dünyada ən pisdir. Türkün, yəni Azərbaycan türkünün, bunu İranda yaşayan, Cənubi Azərbaycanda yaşayan Keykavuz adlı bir müdrik adam deyib. Yaxşı tanıyıb ətrafdakı xalları deyib. Türk, Azərbaycan türklərdin deyib. Yaxşısı dünyada ən yaxşıdır. Məsələn, Zeyir Hacıbəyov. Və pisi də ən pisdir, bunların sayı hesabı yoxdur. Ətrafda ilə onlara toqquşuruq. O pislər də deyir, dünyada ən pisdirlər. Yəni, onlardan pisi yoxdur dünyada. Bizim pisimizin dünyada tayı bərabəri yoxdur. İndi mən bu fikrə yazılmış şərhimi oxuyuram, söz edirsiniz. Bu fikirlə ilk dəfə tanış olduğum vaxtdan təxminən 60 il keçir. Və hələ də o fikirdəyəm ki, bu haqqımızda deyilən ən doğru dəqiq fikir, ən dərin qiymət və xarakteristikadır. Sadəcə olaraq, mən çox vaxt qədim insanlarla, bizim dövrün insanlarını, eləcə də qədim sənətkarlarla 7-ci əsrdən bəri yaşamış sənətkarları müqayisə edəndə üstünlüyü birincilərə verirəm, əvvəlkilərə verirəm. Çünki mənə görə açıq-aşkar faktdır ki, bəşəriyyət həqiqətən də getdikcə cırılaşır. Yeni texniki vasitələrlə əldə olunan biliklər ağlasılmaz dərəcədə zənginləşir. Amma insan mahiyyətinin rəngarəng mənzərələrini görmək isə məhdudlaşır. Trilyon kilometrlərlə uzaqda olan hər hansı bir qalaktikanı, hətta onun qara dəliyini görmək və onun mahiyyətini təyin etmək mümkünsə, insanları və xalları bu qədər yaxınlıqdan tanımaq və onun necə, onun neçə rəngə çalan mahiyyətini müəyyən etmək çətinləşir. Məsələ bundadır ki, o mahiyyət demək olar ki, ya yoxdur, ya da neçə rəngə çalır. Ümumiyyətlə, bəşəriyyətin beyinlə işləyən nümayəndələrinə gəldikdə isə
cırlaşma açıq aydın göz qabağındadır. Məsələn, Aristotel 2500 il bundan qabaq, axı bugünün yüzlərlə, lap bəlkə də minlərlə fəlsəfə elmlər doktorlarının heç biri fəlsəfi düşüncə yazmır, yaratmır. Aristotel isə təmiz fəlsəfə xammalı olan 154 əsər yaratmışdır. Aristotel 154 əsərin müəllifidir. Məsələ heç də fikirlərinin böyük Kant kimi hədsiz qəliz şəkildə ifadə etməkdə deyil. Məsələ hansı bir müəmmanı isə aydın bir şəkildə açıb mənasını ortaya qoymaqdadır. Bu cür yazılara, düşüncələrə, təfəkkürə isə artıq dünyanın heç yerində rast gəlmək olmur. Bu mənada 1100 il bundan qabaq yaşamış bir əhvalat, bir əyalət valisinin bütöv bir və ya bir neçə xalq haqqında bu qədər dəqiq analiz verməsini, bu qədər doğru qiymətləndirməsini, bu qədər həm gizli, həm də açıq olan həqiqəti amansız bir sadə lövhcəsinə müəyyən etməsini və ortaya qoymasını demək olar ki, psixologiya və sosiologiya elminin kralı saymaq yəqin ki, yanılmarıq. Mən Lənkəranda Lerikdə böyümüş, sonra isə Bakıda, şəhərin bir çox hissələrində və rayonlarında yaşamış, minlərlə insanlara bələd olmuş, müxtəlif yerlərdə işləyib, çoxlu dost və düşmən qazanmışam. Yəni, bütün rayonlardan olan adamları az çox dişimə vurub tanımışam. Onların demək olar ki, hamısı zahirən çox oxşar olsalar da, daxiləndə müəyyən xüsusiyyətləri ilə fərqlənsələr də, mahiyyətcə demək olar ki, eyni olduqlarını görmüşəm. Adamın üzünə baxıb onunla necə danışmağın, necə rəftar etməyin, əgər hansı bir işlə əlaqədar kontakt yaratmaq lazımsa, necə yaratmağın ustasıdırlar bizimkilər. O dəqiqə bilirlər ki, kim necədir. Onu aldatmaq olar ya olmaz. Özlərinin mahiyyətini gizlətməyi bacarırlar. İllərlə mehribanlıq gördüyün şəxs bir balaca çaşıb mənafeyinə toxunsan, paho! İçindən elə bir qorxun və əcaib bir həyasız nankör baxlı çıxır ki, quruyub qalırsan. Və bəla burasındadır ki, əhalinimizin 90% bu gün bu cür nüsxələrdən ibarətdir. Bu heç. Demək olar və başqa xalların da içində belələri bəlkə daha çoxdur. Xüsusilə bizə qonşu olan, bizimlə kontakta olan erməni cücələrində belə alçaların daha çox sayı daha çoxdur. Amma vay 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 bizim 95%-imizin bir neçə faizini, 1-2% təşkil edən nüsxələr, Şamo, vay belələrindən. Allah beləsini heç kimə rast gətirməsin. Bunlar o qədər həyasız və abırsız, o qədər acqurd və tamakar, o qədər yalancı və hiləgər, o qədər sırtıq və utanmaz, o qədər şərəfsiz, o qədər üzə duran, o qədər daha nədirlər ki, heç bir ölkədə, heç bir xalqın içində, hətta erməni və farsda da beləsinə rast gəlməzsən. Necə ki, belələri bizdə var. Gör, beləsi böyük vəzifə sahib olsa, onunla işləyənlər nə günə düşər. Gördünüzmü, bu yaxınlarda göstərdilər də, gömrük komitəsində nələr olur. Gör, bir yerdə işləyənlər, kişilər, polkovniklər, gör əlləri KGB-də işləyən polkovnik generalların arvadları, gör nə oyunlardan çıxırlar. O
Fövqəladə Hallar Nazirliyində baş verən Səməlinin hadisələri Gömrük Komitəsində yox. Gömrük Komitəsində baş verənlər başqa şeydir. Bir neçə narkotik istifadəsi. İndi harada olmasın, əndi idarələrin biz bilirik ki, ondan sonra belə nəticəyə gəlmək olar ki, çox yerdə belə var da. Yəni bir də burada harada qadınlar, kişilər işləyir, belə çıxıcı ilə hamında belə iş var da. Güya qadın özünü öldürür, kişinin də tutublar. Bu şeydir, nə qadın öldürəcək, nə də ki, o kişi tutulacaq. Tutulsa da elə belə yalancı. Söhbət ondan gedir ki, yəni bax, bizim pislər belədir. Amma çox şükür ki, hələ 100 nəfərin 3-4-ü belə olur bizdə. Çox şükür, Allaha şükür. Elə bu da dahi bəsirət sahibi 1100 il qabaq keykafızın gözündən qaçmıyor. Keykafızın yaşlılarımıza verdiği qiymət layiq olanlara gəldiydə isə belələri də var. Yəni o qədər yaxşı insanlar var ki, onlar kimi yaxşı başqa xalların isimdən tapmaq olmaz. Yəni mən bayaq dedim Üzeyir Hacıbəyov kimi. Bilirsiniz də Üzeyir Hacıbəyov ilk yerdə işləyirmiş də, Müzəffər Bağırov görüb də bunun əvəzi yoxdur. Bunu üç yerdə vəzifə, akademiyada İncəsənət İnstitutunun direktoru, konservatoriyanın rektoru, Bəstəkarlar İttifaqının sədri. Həm də ki, SSRİ Ali Sovetinin deputatı. Dörd yerdən pul alırmış. Və o dörd yerdən aldığı pulu Zeyir bəy, eşidin ey zaman, ey millənillərimiz, ey nakişilər, eşidin, Zeyir Hacıbəyov, dörd yerdən aldığı pulun üç yerdən aldığını paylayırmış. Ehtiyacı olanlara, ağır şəraitdə yaşayan müəllimlərə, tələbələrə, süpürgəçilərə paylayırmış. Əlisa müəllim, elə yer gəlmişkən siz özünüz də qeyd edirsiniz ki, ehtiyac səsində yaşayırsınız, kasıb yaşayırsınız olduqca. Sizin regiondan da çox imkanlı şəxslər var. Məsələn, elə Palmali Şirkətlər Qrupunun prezidenti Mübariz Mənsimov. O heç sizə yardım edib, yoxsa necə? O çox ləyaqətli insandır. Mən belə insanı tanımıram. Azərbaycan xalqının həman dediyi, keykarısının dediyi, ey ləyaqətli insan, Mənsimov, sən də Üzeyir bəy kimi ləyaqətli insanlardan birisən. Mən o vaxt sənin haqqında bir jurnal çap elədim. Çox maraqlı sənin haqqında olan yazılar, şəkillər, şeirlər çap elədim. Sən də durdun onun əvəzində. Mən gedib dedim ki, məsələn, Daşkəsənin icra başçısı Abuyev. Abuyevə dedim. Hə, də Abuyevə. Dedim, hə, ona zəng elə ki, bəs mənə belə yazmışam, mənə kömək eləsin. Dedi, hə, o eləyəcək o dəqiqə, o dəqiqə eləyəcək. Durdu, zəng vurdu, zənit oldu, dedim, mən sonra zəng eləyərəm. Sonra məlum oldu ki, bu zəng eləyib və onun göndərdiyi pulu mənə dedilər. Mən görməmişəm, bilmirəm. Amma dedilər ki, yəqin ki, onun öz adamları bilir. Hər yanda gedir, göndərdi pulu. Əhəd Abıyev isə heç nə, dedim, yoxdur, heç Əhəd Abıyevdən səs sonra çıxmadı qətiyyən. Bir dənə təkcə bilirəm, bundan istifadələnməyir. Nəşriyyatda mənim külliyyatım çıxır əsərlərim. Yəni Əhəd Abıyevə verilən pulu sizə çatdırmadı? Heç nə olmadı. Deyildiyinə görə oradan dedilər ki, göndərmişim, amma Əhəd Abıyevdən heç bir səs sonra çıxmadı. Öyle çıxmadı. O dediniz nəşriyyatda necə oldu? Dediyimi nəşriyyat gelib danışıq, nəşriyyatın direktörü. İndi daha nəşriyyatın adını çəkmirəm, daha indi müəyyən əsərlərimi çoxlu çap eləyib, nisbətən yaxşı qiymətə adını çəkmirəm. O dedim ki, bəs danış, çünki o verər bu kitabların həzin verər. Dedi, hə, danışır, dedi, hə, danışır, razılaşdılar. Özü dedi, razılaşdılar, verəcəklər, bu günlərdə gələcək. Gələcək sonra, bir həftə sonra gəldim dedi. Dedi, hə, yox, hey, olmadı, baş tutmadı. Və o da aldı pulu. Məlum oldu ki, göndərim. O da aldı, boynuna almadı. Əvəzində mənim bir cildimi, əsərlərimin birinci cildini pulsuz çap elədi.
Bunların elə bir əvəzi çıxdı. Yəni Mübariz Mənsimovun verdiyi pullar sizə gəlib çatmadı. Bu da belə getdi. Nəhayət üçüncü dəfə Lənkəranda Separadi kəndində Saadat adlı bir adam var. Keçmiş kolxoz sədridir, belə hakimlə uzabor bir nəhəng adamdır. Hakimlə dedi ki, mən onu təşkil eləyərəm, onunla tez-tez görüşürəm, təşkil eləyərəm, hökm var. Və o da Mübariz Lənkərana gələndə stadionu orada dikdirir. Onun yanına götürür, bu mənim jurnalımı aparır deyir, bunun pulunu mən vermişəm, mən bu jurnalı çap etmişəm, yalandan nə jurnal çap eləyəndir. Və ondan o da 10 min alıb, o da onu orada kənddə yedi və mənə 1 manat da vermədi. Amma siz bir dəfə söhbətlərinizin birində müsahibədən kənar qeyd etmişsiniz ki, siz Türkiyəyə Mübariz Mənsimovun yanına getmişsiniz, ancaq sizi orada qəbul etməyibdi. Bəli, məni içəri buraxdılar, amma onun köməkçiləri dedilər burada yoxdur. Səsini eşidə bilmirəm nəyə görəsə, buraxmadılar, qoymadılar görüşüm. Yəqin ona görə ki, bu adamlar bilmirlər mən kiməm, nəyəm, bilirlər, tanıyırlar, dedi hörmətli falan. Amma bilirlər ki, mən niyə gəlmişəm, bunu bilirlər. Yəni, kömək də, kömək. Və o köməyi axı deyir, ağanın malı gedər, nökərin canı çıxar. Bunu bilirsiniz də, işitmişsiniz bilirsiniz. Ağadan pul gedəndə nökər ölür. Bu nökərlərin canı çıxdı buna. İstəmədilər ki, mənə ondan qoymadılar. Görüşüm və onu, əgər görüşsəydim, sözsüz ki, mənə əli boş buraxmazdı. O alizanab adam. Ama onu da qoymadılar, onda da baş tutmadı. Dedilər, ya, yo, burada yoxdur İngiltərədə zat. Orada da çıxıb gəldim. Başqa sözünüz var, Məlisəm əlim, buyura bilərsiniz. Hə, çox sağ olun. Mən elə bilirəm ki, bunu bu qədər oxudum, bu əsəri. Hər dəfə az qalıb. Hər dəfə də indi öcə söhbətimizin vaxtı qıtarır. Və ardın, mən elə bilirəm ki, hər dəfə burada gələndə bir aforizmi oxuyub, ona bir şəhər. Bunları oxuyaram və elə bilirəm ki, mənim hörmətli, zəkalı dinləyicilərim üçün də maraqlıdır ki, bəs bu, həmən bu dünya fəlsəfəsindən seçdiyim 20 kəlam nələrdən ibarətdir və onların mənası nədir? Və onların bizim xalqımıza bilim, özümüzə də nə aidiyyəti var? Ona görə bunları oxuyaram. Çox sağ olun, Əlisəm əlim, təşəkkür edirəm. Çox sağ olun, Şamo, var olun, mən səndən də bütün kanal 13-dən də çox razıyam, var olun, sağ olun.